Əziz müəllimlər, biz bilirik ki, alt standartın mürəkkəb hissəsindən məqsəd çıxardırıq. Hansı ki, dövlət bizə həm spesifik alt standart təqdim edir, həmçinin mürəkkəb alt standart təqdim edir. Biz spesifik olan alt standartları məqsəd kimi götürürük. Yəni spesifik olan, xüsusi olan, aydın və dəqiq olan alt standartlardan məqsəd çıxartmağa ehtiyac yoxdur. Ancaq dövlət tərəfindən bizlərə təqdim olunan mürəkkəb alt standartları, hansı ki, biliyi çox olan alt standartları biz bir akademik dərs saat ərzində şagird təfəkküründə formalaşdıra bilmərik. Onun üçün biz mürəkkəb alt standartlardan nə çıxardırıq dəyərli müəllimlər? Əlbəttə ki, məqsəd. Baxın, ədəbiyyatdan bir alt standartı nümunə gətirəcəm sizlər üçün. Deyir ki, bədii nümunələrdə təsvir və ifadə vasitələrinin rolunu aydınlaşdırır. Biz alt standartda birinci növbədə alt standartın bilik hissəsini və alt standartın fəaliyyət hissəsini, yəni bacarıq hissəsini müəyyənləşdirməliyik. Baxın, təsvir və ifadə vasitələri alt standartın bilik hissəsidir. Aydınlaşdırır hissəsi isə dəyərli müəllimlər, bacarıq hissəsidir, yəni fəaliyyət hissəsidir. Biz mürəkkəb olan alt standartlarda təsvir və ifadə vasitələrinin nələrdən ibarət olduğunu birinci növbədə, yəni bir ixtisas müəllimi olaraq bilməliyik. Baxın, mən təsvir vasitələrini burada bilik olaraq qeyd eləmişəm. Dəyərli müəllimlər, baxın, ifadə vasitələrindən hələ danışmıram. Bax, görün, hələ təsvir vasitəsi epitet, təşbih, metafor, metonimiya və simvol. Təkcə təsvir vasitəsi 5 təsvir vasitəmiz var bizim ədəbiyyatda. Hələ bunun ifadə vasitələrini mən burada qeyd etməmişəm. Baxın, sual verirəm dəyərli müəllimlər. Təsvir vasitələrini, həmçinin ifadə vasitələrinin hamısını bir akademik dərs saat ərzində formalaşdırmaq olar mı? Əlbəttə ki, yox. Onun üçün biz məqsəd çıxarmalıyıq buradan və bizim çıxardığımız məqsəd spesifik olmalıdır, yəni xüsusi olmalıdır dəyərli müəllimlər. Baxın, bilik hissəsində epitet, təşbih, metafor, metonimiya və simvol, yəni ki, təsvir vasitəsi çoxdur, görürsünüzmü, mürəkkəbdir. Baxın, biz bilik hissəsini müəyyənləşdiririk. Ondan sonra həmin bu bilik hissəsinə uyğun olaraq bir mövzu müəyyənləşdiririk. Məsələn, elə bir mövzu müəyyənləşdiririk ki, dəyərli müəllimlər, həm orada epitet olsun, təşbih olsun, metafor olsun. Həmçinin metonimiya, simvol ki, ola da bilər, olmaya da bilər bu 2 dənə. Hansı ki, 3'ü olmalıdır mütləq, yaxud da 2'si olmalı, yaxud da 1'i olmalıdır ki, biz bura Aşıq Ələsgərin Dağları şeirini mövzu olaraq seçmişik. Qalır bizim burada spesifik olaraq, xüsusi aydın və dəqiq olaraq çıxaracağımız nə, hörmətli müəllimlər? Məqsədimiz, yəni təlim nəticəmiz, yəni dərsin sonunda əldə edəcəyimiz spesifik, xüsusi, aydın, dəqiq olan bilik və bacarığımız. Baxın, necə də artıq biz burada xüsusiləşdirmişik məqsədi, spesifikləşdirmişik. Mətndəki, yəni mövzumuzda Dağlar şeiri, mətndəki məqsədimizə baxın, epitetləri müəyyənləşdirir. Görürsünüzmü? Təsvir və ifadə vasitələri kimi, alt standartdakı kimi, mürəkkəb deyil məqsəd, xüsusidir, spesifikdir. Haradadır bunun xüsusiliyi, dəqiqliyi, aydın olması, epitetlərdə. Görürsünüzmü? Yəni bir məqsədin xüsusiliyi açıq-aşkar görünür. İkinci məqsədimizə baxaq, mətndəki, yəni Dağlar şeirindəki mətndəki təşbihi izah edir. Ki, hansı ki, məqsədin son feili Bloom taksonomiyasının, idraç taksonomiyasının dinamik feilləri ilə bitməlidir. Haradadır bunun məqsəddəki xüsusiliyi? Təşbihdə. Görürsünüzmü? Ancaq təşbihdən danışıram ikinci məqsədimizdə. Üçüncü məqsədimizə baxın. Mətndəki metaforun xüsusiliyə baxın. Metaforun mahiyyətini aydınlaşdırır. Yenə də idraç taksonomiyasının anlama mərhələsinin dinamik feili ilə bitir. İndi baxın, deyirsiniz ki, bilik hissəsinin axı metonimiya və simvol hissəsi qaldaq, yəni bu metonimiya və simvol biliyimizi biz bir dərs ərzində formalaşdırmadıq axı. Bəli, formalaşdırmaya bilərik. Çünki dövlət tərəfindən bizlərə təqdim olunan bu alt standart, ədəbiyyatın bu alt standartı, ümumiyyətlə, yəni bütün fənlərin alt standartı bir dərs üçün əslində təqdim olunmur. Alt standartın, spesifik olan alt standartı biz bir dərsin ərzində formalaşdıra bilirik. Ancaq mürəkkəb olan alt standartlar, belə deyək ki, bir il müddətində biz formalaşdıra bilərik. Yəni o demək deyil ki, biz alt standartı bir günə formalaşdırmalıyıq. Alt standart bizə bir tədris ili üçün təqdim olunur, verilir. Növbəti dərslərdə isə hörmətli müəllimlər yenə də həmin alt standartı yazırıq.
artıq metonimiya və simvol biliyimizi formalaşdırırıq tamamilə başqa bir mövzu ilə. Baxın, alt standartdan məqsədi belə çıxardırıq. Birinci növbədə biliyimizi müəyyənləşdiririk. Ayrıca həmin biliyə uyğun olaraq mövzu və yaxşı bilirik ki, bizim belə deyək ki, ən çox məqsədimiz 3 olmalıdır. Yəni 3-dən artıq məqsəd çıxarmaq olmaz ki, 3 dənə məqsədi çıxartdıq, yerdə qalanlar qalsın. Növbəti günlərdə yenə də həmin alt standartı yazıb, metonimiya və simvol hissəsinə uyğun olaraq başqa bir mövzu müəyyənləşdiririk və əlbəttə ki, spesifik olaraq metonimi və simvola dair xüsusi, yəni dəqiq aydın məqsədimizi çıxarmış oluruq.